Bu gün Naxtəvan Muxtar Respublikasının yaradılmasının 100 ili tamam olur. 1924-cü il fevralın 9-unda Naxtəvan muxtariyyət statusu alıb. 1995-ci ildə qəbul edilən konstitusiya ilə Naxçıvana Azərbaycanın tərkibində müxtar dövlət statusu verilib. Naxçıvan Azərbaycanın zəngin dövlətçilik tarixində ölkənin inkişafında mühüm yer tutur. 1990-cı ilin noyabrın 17-sində Naxçıvan Ali Sovetinin sessiyasında Azərbaycan xalqının ümumi lideri Heydər Əliyevin təşəbbüsü ilə Xalq Respublikasının üç rəngli bayrağı dövlət rəmzi olaraq qəbul edilməsi Azərbaycanın müstəqilliyə sürətlə yaxınlaşdırıb. Prezident İlham Əliyev Naxçıvan Muxtar Respublikasının 150 illik yubileyinin qeyd edilməsi haqqında sərəncam imzalayıb. Bu gün Naxçıvan ölkənin iqtisadi güdrətinin artırılmasında və intellektual potensialının gücləndirilməsində yaxından iştirak edir. Hazırda Muxtar Respublika beynəlxalq miqyaslı mütəbər tədbirlərin ardıcıl keçirildiyi məkanlarda də Azərbaycanın ətraf mühitin mühafizəsinə yönəlmiş fəaliyyəti çərçivəsində Naxçıvan Yaşıl Enerji Zonası elan olunub.